Azərbaycan HR İnstitutu tərəfindən HR Network Azərbaycan platformasının ilk görüşü və müasir insan resurslarının idarə olunmasının ən vacib modullarından bəhs edən tədris proqramları üzrə məzunların təltif olunma mərasimi keçirilib. İnstitutun təsisçisi və direktor Emil Hüseynov insan resursları üzrə peşəkar kadr hazırlığının önəmli olduğunu və ölkəmizdə bu sahəyə xüsusi diqqətin yetirildiyini vurğulayıb. Və bir alqışlayaq həm HR İnstitutu, həm də Azərbaycan HR İnstitutunun bugün 7 tədris proqramı üzrə məzunların təltif olunma tədbiri həyata keçirilir və biz çox şadıq ki, dövlət qurumları da bu prosesdə bizi dəstəkləyirlər. Peşə təhsili üzrə Dövlət Agentliyinin rəhbərliyi bizim tədbirimizdə iştirak edirdi və biz məqsədimiz insan resursları üzrə peşə hazırlığını daha da genişləndirmək, bu funksiyanın müasir dünyanın standartlarına, know-how'ları, müasir dünyanın tələblərinə uyğun ölkəmizdə tədrisini həyata keçirək və bu istiqamətdə biz dünyanın ən nüfuzlu HRCI, HR Certification İnstitutu və SHRM, Society for Human Resource Management təşkilatının Azərbaycan üzrə re-certification providerlığını almışıq. Bu deməkdir ki, bizim tədris proqramlarını hər iki beynəlxalq qurum tanıyır və onlar bizim məzunlarımıza professional development kreditlər təqdim edirlər. Və bugünkü tədbirdə də toplamda bizim 50-dən yuxarı məzunumuz iştirak edirdi. İstədiyimiz ölkəmizdə insan kapitalının inkişafına dəstək olmaqdır. Tədbirdə Peşə Təhsili üzrə Dövlət Agentliyinin direktor vəzifəsini müvəqqəti icra edən direktor müavini Ceyhun Kərəmov Azərbaycan HR İnstitutunun cari fəaliyyətini yüksək qiymətləndirib. Peşə təhsilinin insan kapitalının hazırlanmasında rolunu müzakirə etdik. Bura peşə təhsili hazırlığı, ixtisas artırma və artıq əmək fəaliyyətlə məşğul olan həmkarlarımızın, vətəndaşlarımızın yeni bilik və bacarıqlara, yeni səriştələrə yiyələnməsi istiqamətində dövlətin, özəl sektorun və vətəndaş cəmiyyətinin edə biləcəkləri fəaliyyətlər müzakirə olundu. Biz bir çox layihələr istiqamətində olan uğurları, keysləri müzakirə etdik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müşaviri Əbülfət Məhərrəmov Əmək Məcəlləsində dəyişikliklər edilməsi haqqında yeni qanun layihəsi, həmçinin əmək və məşğulluq, sosial təminat sahələrində aparılan islahatlar barədə məlumat verib. İnsan resursları istiqamətində sertifikasiya hazırlığı üzrə beynəlxalq dərəcəli müəllim Minarə İsmailova institutun ölkədə təşkil etdiyi 4 əsas qlobal sertifikasiya hazırlığı proqramları haqqında məlumat verib. Tədris proqramlarını uğurla bitirən məzunlara ən yüksək peşəkar inkişaf kreditləri təqdim olunub. Təbrik Qeyd edək ki, Azərbaycan HR İnstitutu insan resurslarının idarə olunması üzrə iki beynəlxalq qurumun ölkəmizdə rəsmi resertifikasiya təmsilçisi hüququna malikdir.